Hörmətli tamaşaçılar, indi isə biz Gəncəyə birbaşa olaraq bağlanırıq. Əməkdaşımız Xaliq Qurbanlı bizə son məlumatları çatdıracaq. Salam Xaliq, buyurun, eşidirik sizi. Salam, hər vaxtınız xeyri olsun. Bəli, biz hazırda oktyabrın 17-sində Ermənistan Silahlı Qüvvələrinin mənfur saldırısı nəticəsində Gəncə şəhərinə 2 raket zərbəsi endirilən zaman həmin ərazilərin birindəyik ki, bu ərazidə də insanımız, vətəndaşlarımız hadisə qurbanlarının əziz xatirəsini yad edirlər. Burada da gördüyünüz kimi vətəndaşlarımız hadisə qurbanlarının əziz xatirəsini yad etmək üçün onlara ürək sözləri qələbə ilə bağlı yazılar, eləcə də gül dəstələri düzürlər. Bu faciənin işıqlandırılması üçün isə operatorumuzdan xahiş eləyək, həm ərazidə yerli media ilə yanaşı, həm Türkiyə Respublikasının, həm də Avropadan gələn aparıcı media qurumları Ermənistan tərəfinin bu dəhşətli cinayət əməllərinin beynəlxalq ictimaiyyətə çatdırılması istiqamətində işlərini davam etdirirlər. Bəli, bu Erməni tərəfinin bu vəhşi cinayəti nəticəsində Gəncədə 14 nəfər dünyasını dəyişdi, 55 nəfər şəhər sakini isə ağır bədən xəsarətləri alaraq Gəncədəki müxtəlif xəstəxanalara yerləşdirildi. İndi biz Gəncədən olan deputatımız Naqif Həmzəyevə yaxınlaşacaq. Naqif müəllim, bizə bu ayın 4-ü, oktyabrın 4-ü, 5-i, 11-i və 17-si tarixlərində Gəncə şəhərinə Ermənistan Silahlı Qüvvələri tərəfindən endirilən raket zərbələri nəticəsində evləri dağılan, tam və ya qismən şəkildə dağılan vətəndaşlarımızın sonrakı talehi və qalacaq yerləri haqqında məlumat verəcəklər. Buyurun, Aqman. Hər kəsi Gəncə şəhərindən salamlayıram. Çox təəssüf olsun ki, Gəncə şəhərində biz belə ağır günlər yaşayırıq. Ancaq bildiyiniz kimi Azərbaycan öz haqlı mübarizəsini aparır. İşğal altında olan torpaqlarını Azərbaycan ordusu azad edir. Və biz sevinirik ki, bizim ordumuzun böyük uğurları var. Və dünənlərin müstəqillik günümüzü qeyd edirdik. Və Xudafərin körpüsünə Azərbaycanın üç rəngli bayrağını bizim Rəşad Ətli əsgərlərimiz sancdılar və Ali Baş Komandanımıza məruzə etdilər. Həqiqətən də xalqımız öz qürur verici günlərini yaşayır. Bununla yanaşı Gəncə şəhərində belə bir terror hadisəsi törədildi. Artıq 4-cü dəfədir ki, bu terror hadisəsi ayın 27-sindən bugünə qədər təkrarlanır və çox təəssüf olsun ki, uzaq mənzilli raket Gəncə şəhərində dinç vətəndaşların, dinç sakinlərin yaşadığı, sıx yaşadığı əraziyə atılıbdır. Və sonuncu terror hadisəsi zamanı, hərbi cinayət zamanı çox təəssüf olsun ki, 16 şəhidimiz var, 50-dən çox yaralımız var və ilk dəqiqələrdən bütün aidiyyatı qurumlar özlərinə düşən işi layiqincə yerinə yetiriblər. Həm xilas etmək işləri, həm polis təhlükəsizliyi təmin edib də, həm həkimlərimiz öz xilas etmək işlərini, səhiyyə işlərini həyata keçirdiblər. Həmçində media nümayəndələri, həm yerli, həm xarici media nümayəndələri bu baş verən hadisələri dünya ictimaiyyətinə çatdırmaq üçün nə lazımdırsa ediblər. Sizlərə də mən buradan dərin təşəkkürümü bildirirəm. Bilirsiniz ki, yaralılar var, çoxlu sayədə ziyan dəymiş insanlarımız var. Yəni, şəhər rəhbərliyi tərəfindən, aidiyyatı qurumlar tərəfindən ilk növbədə yaralıların səhəti ilə ciddi məşğul olunur. Çalışırıq ki, onlar sağalsın və qısa bir müddətdə evə buraxılsın. Həmçinin evləri tamamilə yararsız olmuş insanlar var ki, onlar ilkin mərhələdə kimin yaxın qohumu varsa həmin yerdə gecələdi, yox kimin yaxın qohumu və yaxud qala biləcəyi yeri yox idisə həmin gecəni xüsusi lazımı şərait olan yataqxanada yerləşdirildi. Mən təhlükəsizlik baxımından adını qeyd etmirəm həmin yataqxanaların. Əsas odur ki, müasir dövrün tərəflərinə cavab verən yataqxanalarda həmin bizim sakinlərimiz yerləşdirildi. Ancaq təbii ki, bu müfəqqətidir. Bundan öncəki təcrübəni sizə deyim ki, həmin vətəndaşlar müəyyən miqdarda kira haqqı ilə təmin edilirlər və həmin şəxslər özləri artıq öz istəklərinə uyğun kira evi tapırlar və yeni evlər tikilənə qədər dövlətimiz tərəfindən yeni ev tikilib onlara yeni evlərə köçürülənə qədər onlar müfəqqəti olaraq kira evlərdə yaşayacaqlar. Və həmçinin bilirsiniz ki, bizim xalqımız, millətimiz, Gəncə cəmaatı xeyirsevərdir və xeyirxahdır və həmişə əl tutmaq
tərəfdar olubdur. Ona görə də dövlətin, yalnız biz dövlətin yükü daşıyacağını düşünmürük və dövləti yükləmək istəmirik və cəmaat damısı deyir ki, canımız bizim Ali Baş Komandanımıza fəd olsun, bizim ordumuza fəd olsun, yetər ki, torpaqlarımızı azad edək. Ona görə cəmaat da əlindən nə gəlir, bu bizim sakinlərimizə öz köməkliyini göstərir. Həm rəsmi şəxslər, qeyri-rəsmi şəxslər, imkanlı şəxslər, iş adamları və tək Gəncə deyil, Azərbaycanın hər tərəfindən böyük bir yardım axını var Gəncədə bu ziyan çəkmiş, zərər çəkmiş insanlara. Xüsusilə də bilirsiniz ki, valideynlərin, hər iki valideynlərini itirmiş bizim az yaşlı uşaqlarımız var və sonuncu terror haqqında isə çox təəssüflər olsun ki, biz uşaqların da şəhid olduğunu gördük və çox təəssüflər olsun və Allah onlara da rəhmət eləsin. Həmçinin sonuncu terror haqqında da valideynlərini itirmiş bizim az yaşlı uşaqlarımız var. Hər kəs onlarla maraqlanır, hər kəs onlara dəstək olmağa çalışır. İndi üzür yerlərinə kimlə mümkündür dəstək olur, həm dövlət tərəfindən, həm yenə deyirəm, iş adamları və xeyriyyəçi bizim vətəndaşlarımız tərəfindən. Ümumilikdə dərdimiz çox ağırdır, ancaq tək ümid yerimiz odur ki, işğal altından bizim torpaqlarımız azad edilir və bizim də tək ümidimiz, tək nicatımız budur ki, ən qısa zamanda biz bütün torpaqlarımızın azad olma xəbərini eşidəcəyik və Ali Baş Komandanımızın rəhbərliyi altında ərazi bütövlüyümüzü biz bərpa edəcəyik və bizim üç rəngli bayrağımız bütün kəndlərdə, şəhərlərdə və rayonlarda dalğalanacaqdır. Təşəkkür edirik. Çox sağ olun.